Əziz tamaşaçılarımız, ənənə boğçası efirdədir. Ənənə boğçası bu dəfə Balakənə gəlib. Balakənin toy və adət ənənələrini çəkib sizə göstərmək üçün. Əziz tamaşaçılarımız, ekranlara yaxın əyləşin. Balakənin Qazma kəndinin toy və adət ənənələri qarşınızdadır. Bəyən ayaqqabısını oğramışıq, gizlətmişik, vermirik. İndi geri gəlin gətirməyə, get. Biraz gözlə gülüm, biraz gözlə gülüm, gəlib çatıram, hələ ki sevdim. Gəlinlə qaynana bir-birinə bal yedizdirlər ki, şirin danışsınlar, bir-birlərə şirin olsun. Bəyimizin gəlimizin şərəfinə, ayağımız da olsun. Hər birində xaç edirəm, bəyə. Heç olsun hər birinizə. Ay maşallah, bu nə vaxt yığdınız? Ən çox nə qədər atıblar? 100 manat. Gəldik, çatdıq Qazma kəndinə, qış fəsil olmasına baxmayaraq, çox gözəl hava var, gəlin qazmaq az yiyib. Ona görə toyunda da belə gözəl hava var. Salam eleykim, necəsiz? Həmişə bu evlərə xeyir işlərə gələ inşallah, necəsiz müəllim? Sağ olun, sağ olun. Nə yamırsınız bu evin? Kürəkəni. Kürəkəni, adınız nədir müəllim? Çingiz. Çingiz müəllim elə Qazma kəndindəndir. Qazma kəndinin sakiniyəm. Siz deyəsən anasız, hə? Yox, xalasıyam. Bəyimizin xalası. Xalasıyam. Adınız nədir? Məhəbbət. Məhəbbət xanım, siz bu Qazma kəndində əvvəldən yaşayansınız, yoxsa bura gəlin köçmüşsünüz? Yox, elə burada yaşamışam. Atam evi də irəlidədir, yəni burada köçmüşük. Burada köçmüşsünüz. Bu Qazmanın mənası nədir? Qazmanın mənasını bilmirəm. Kim bilir aranızda Qazmanın mənasını? Sağ olun, çox sağ olun. Qazmanın mənası nədir? Əvvəllər burada qazmalar olubdu. Burada qazırdılar əvvəllər, qazıntı işləri, nə çıxırdı yerdən? Yox, elə qazma olmur. Qazma yerin altında elə bil ki, yaşayış üçün və heyvanlar üçün də tövləni elə bil yerin altında qazıb düzəldiblər əvvəllər. Əvvəllər elə olub. İndi həmin tövlələrdən, evlərdən qalıb yoxsa? Çətin qalar. Ona görə də elə adı olur, qazmalar qalıbdı, qazma qalıbdı. Yaxşı, gedək görə nə iş görürlər. Bu evin xanımı, bəyi, kim? Bəzənmək üçün gedibdir. Gedib. Evi sahibsiz qoyub geyib bəzənməyə. Hara tərin gedib qaçırsan, gəl yanma da. Xala olaraq bəyə nə verdiniz? Bəyəmir, xala olaraq bir üzük pay. Verdin, yoxsa verəcəksin? Vermişəm, onu taxmışıq. Kimə taxdınız? Gəlinə. Gəlinə, bəli. Bəs niyə getməmişsiniz salona? Biz çünki mənim işlərim mələ çoxdur. Nə iş görürsünüz burada? İdarə edirəm ev xanımının yerini. Ev xanımın yerini idarə edirsiniz. Gəlincə izləri gəlib. Gəlib. Salam eləkim, çox sağ olun. Sağ olun, qonşulardır, qohumlardır. Qohumuq. Qohumuq. Mənim gəlinimin başı idi. Gəlinimizin batısı evidir. Gəlinimizin. Adınız nədir? Xatın. Nə gözəl adınız var, bəs siz? Gəlinizdir. Bu. Baxan görür ki, yaşıdsız elə bil. Yaşıdsız. Yaxşı saxlamışıq da. Nətər gəlindir sizə? Yaxşı. Doğrudan. İndi kameraya görə belə deyirsiniz. Yox, valla. Saçın yoxmamısınız? Yaxşı. Qaynanalar vaxtı deyirək, gəlin mənim süpürgəmdir. Harada qoysam, orada qalmalıdır. Yox, yaxşı gəlindir. Allah adına yaxşı gəlindir. Allah canını sağır. Yaxşı, nətər qaynanadır? Yaxşıdır, yaxşı. Gözlət bərətməyib sizə, yoldaşınızla aranızı vurmayıb? Yox, yox. Vurmayıb, hə? Qırqızılı kim verib sizə? Qaynanam alıbdır. Qaynananız verib. Bəs sizin qırqızılınızı kim verib? Yoldaşım. Qaynanadan heç nə qalmayıb? Yox. Qaynananız necə olub sizə? Rəhmətli idirdi. Yaxşı qaynan olub. Mən sonundan gəlmişim ona. Bu, indi sizin neçə yaşınız var? 55. Maşallah, tez ərə getirmişsiniz. Neçə yaşında? Mən gec getmişəm. Deyirsən, gec git, tez getmişsəm, sonra neçə yaşında? Mən 42 yaşında getdim. 42 yaşında getdiniz. Hə. Bəs siz, nənə? Canay nənə? Biz də Gürcistandan gəlmişik, buraya qonaq. Hə, Marnoli-dən gəlmişsiniz? Qabaldan.
Qavaldan. Buradan bütün qavallara salam deyirik. Qavala gələcəm toy çəkməyə. Toyumuz, siz də xoş gəlibsiniz. Sağ olun, çox sağ olun. Qəşək sırğalarınız var, ay nənə. Toyluğumdur, toyluğum. Tamam, qaynana verib, hə? Qaynatam alıb, hə? Qaynata alıb. Hə, siz də Gürcüstandan gəlmişsiniz. Bu nədir, qoşa-qoşa üzüklər taxmışsınız? Az verim də pay eləyim sənin kim qızım. Günü. Günü. Sən hardan bilirsən? Sən hardan bilirsən? Nə qəşəy üzüklərdir bu? Az verim də. Pay eləyim də. Mənim başım üstə. Ver, çıxart ver. Çıxardı da çıxardı. Üzük deyirik. Sevin. Az. Biz çox arzulardıq səni Gürcüstanda, çox arzulardıq gəlib oraya. Çağıradız gələrdim. Da. Bizim toylarda çəkməyə. Çağıradız gələrdim. Bəs efirdə gördüyünüz nömrə, o efirdə tamaşaçılar da görür ki, efirdə nömrə qoyuruq. Kim öz şad gününü, toy gününü bizim efirdə görmək istəyir, həmin nömrələri zəng vurur, özü təmənnasızdır. Biz öz şadlıq evlərində keçirmirik. Ya bu eləmə məni. Xəzərdə verirlər. Biz şadlıq evlərində toy keçirmirik ki, belə həyat evlərində. Qaval kəndindən sizə. Laqədək rayonunun Qabal kəndinə. Neçə yaşınız var? 46. Neçə yaş dərə getdiniz? Siz də gec getdiniz? 18 yaşında getmişim. Siz qoşuldunuz, qaçdınız, hə? Aha. Nə də bildim, araziyyə. Buradan bütün Gürcüstanda yaşayan Azərbaycanlılara xüsusən Qaval kəndinə salamlar göndəririk. İnşallah gəlib oranın da toylarını çəkərik. Qəşəy adətləri var Qaval kəndində. Heç biri sənə gözəl adət ənənələriniz var. Ha, bə. Çox arzulayarıq gəlməyə. Qaçmısınız da sizin toyda o adətlər olmayıb. Yox, olmayıbdır. Qızımızın toyunda olubdur. İnşallah çağırarsınız, gəlib çəkərik. Kim var evdə? Siz elə bilməyin ki, siz Gürcüstanda hamı... Amma vermədin, ha, bə bu üzüyü. Elə belə dedin dildə. Az, az qurbandı sənə. Görür hamısı. Keçə içəri, görə içəridə nə iş gedir. Bir içəri göstərin bizə, gəlincə izlər ardan. Buradır otağı. Yox, yox. Baharadır burada. Bəs sonra kimin otağı idi elə? Kimin otağı idi? O, elə gül çiçəklə, güllü çiçəkli, qızıl güllü bəzənmişdi. Onun otağıdır. İl dönümləri idi, elə qızıl gül səpmişdilər belə yatağı. Yox, onlar həmişədən elə bəzəklidir. Onlar orada yaşlılar. Bu gəlinimizin otağıdır. Gəlin otağıdır. Allah xoşbəxt eləsin, mübarək eləsin, ya Rəbbim. Ayağı düşəri gəlinlərdən olsun. Deməli, bura bizim gəlimizin otağıdır, gəlincə izləri gəlib, elə bunları gətirib gəlib. Hə, bunları gətirib. Ananı gözləyək, ana gəlsin, görək, ana. Siz mənə tanış gəlirsiniz. Xoş gəlibsiniz, bəli, bizim 3 ay öncə toyumuzu çəkmişdiniz. Balakənin, Öküz Tala kəndində qızınız. Bəli, Qazma kəndi sayılır, Şambula köçmüşdü, Şambul Günə kəndinə. Bunlarla qovumsunuz bu ailənin? Bacımın ailəsidir. Belənçi. Həmişə siz gələsiniz. Xalasıyam, bəyin xalasıyam. Bəyin xalasısınız. Onda siz bacısınız. Bəli, bəli. Oxşanmırsınız. Bəli. Ola bilər. Qırqızıllar bunun içində də. Qəşəy üzüklər var, ha? Par par parıldayır barmağınızdakı. Qaynana verib, yoxsa kişi alıb? Birini ərim alıb, birini qaynanam. Bu bəyin üzüyüdür. Bəy üzüyüdür bu. Bu bəyindir. Burada. Yox, onlar hələlik boşdur. Sonra bunları yerləşdirəcəyik. Bu gəlinin qırqızılıdır. O qaynana alıbdı. Hə, qaynana alıbdı oğluna hədiyyə. Şirniyyatlar, konfetlər, bunlar gəlinin başına töküləcək. Hə, burada bəyin bəylik kostyumu. Oy. Dağıtdım, qırdım, töktüm. Bəyin kostyumudur, bəy bu kostyumu giyinəcək. Elə gəlin cəzi bunlardır. Bəli, bəli. Sandıq zadı gətirmir sizdə gəlinlər. Gəlin sarıq. Hanı? Sandıq adətən. Gəlinin sandığını oğramışıq, gəlin gələndən sonra çıxardır. Kimdən şirin yalasınız ona görə? Qız evindən. Peki, qız evindən onu gətirəndə şirin yalarlar da. Yolar bizdən alıblar hələ şirinlik. Sandığı verəndə sizdən alıblar. Harada gizlədiblər o sandığı, mənə bir göstərsin. Bu zamanaya görə bəzən verən olur. Müasir sandıqlar da var da belə. Verən də olur, verməyən də. Şəxsən mən də verməmişdim.
İndi verən də bu boyda indi 5 faner verilirsə bir şey üçün ora yığırıq da. Mənlə yalandan danışırsan demək ki sən. Düşürəm evin canına, baxım görüm sandığı hara gizlədi. Salam eləyikim. Necəsiz? Sağ olun, çox sağ olun. Sen necəsiz? Yaxşı, sağ olay bana. Qazmadansız elə? Mən mi? Atam öyü talalardan. Özüm qazmaya köçmüşəm vaxtilə. Talalar Balakənində yoxsa Zaqatalanın? Balakənin. Zaqatalada da var tala? Var, onu bilmərəm. Sual verdim. Deməli siz talalarda yaşayırdınız, gəlin köçmüşsünüz qazmaya. Kişi harada gördünüz ki belə gəldi? Kişi tapdı məni. Kişi tapdı, sonra gəlmişdi. Ha, gəldi, axtardı, tapdı məni. Kişi orada nə iş görürdü? Ha, işləmirdi, əskərdən gəlmişdi, nə öyle mən? Toya gəldi, toyda gördüm. Belə çay vardı, onda çay axırdı bizim həyətdə. O çayın üstə gəlin, görürsə mən də suya çıxmışam, elə tapıbdı. Elə gəldi, yaxınlaşdı sizə yoxsa? Yox. Elə özgə ilə istimar razı, nə mi? Elə oldu da o vaxtı elə belə işlər mi var idi keçmişdə? Nə işlər var idi bə keçmişdə? Utanmaq, gizlinlik. Gizlin olurdu hər iş. Hər şey gizlin olurdu, amma olurdu. Olurdu. Bəs... Deməli belə. Bəs onda neçə yaşınız var idi? 18. Sən çox danışmaya döyəcəklər səni burada bu saatdə. Ölübdü çoxdan. Ona görə deyirli kişini yaxşı saxlamayırsan deyirdi. Onda neçə yaşınız vardı nənə? 18. 18 yaşında. Toy oldu yoxsa qaçdı? Oldu, toy oldu. Necə oldu toylar? Onda ata-ananın razılığından olur day bala. Gəlinliyi nə giyindiniz? Ağ rəngdə, qırmızı rəngdə? Həncər olsa geyinirdik onda. Belə işlər yox idi. Nə giyinmişdi siz? Yadınızda gəlinlikdə nə giyin? Yadıma düşmür. Ağ, üstdə belə yumru gülləri, gülü yox idi. Halqalı paltar var idi. Belə. Qırqızıl verdilər sizə? Ha, hər şey. Hanı bəs, niyə taxmamışsınız? Nəvələrimə paylamışam da. Hamısını payladınız. Heç olmasa gələndə bir gəlindən sırğadan, qolbaqdan, üzüydən taxarız da toya gəlmişsiniz. Ha, nə bilim olayım, onu başa düşməmişəm. Aynən, o vaxtın toyu, bax sizin toyunuz qazmada oldu da, indi bu toyda qazmadadır da, o vaxtın toyu ilə bu vaxtın toyunda fərq var? Ha, çox, ay bala, çox. Qiyimdə? Hər şeydə. Yeməkdə bə? Hər şeydə, hər şeydə. Bax, sizin toyunuzda hansı yeməklər bişirirlər? Onda dolma bişirirlərdi. Dolma? Yarpaq, kələm, hansı? Elə ikisini də bişirirlərdi, elə soğutma. Nə bilim, bişirirlərdi. Belə kimi təm taraq, belə işlər yox idi. Yox, sakit, sakit. Elə. Atın belində gəldiniz, yoxsa? Yox, yox, atın yox. Bəs nəyin? Söyləyəm, ora bura salmağa deyib, mən də söyləyə durursam, elə mi? Deyirəm ki, bəs bölüşərsiniz də təcrübəniz, aynənə. O vaxtın nənələri, babaları evlənəndə ya at belində gəlirdilər, ya öküz arabası ilə. Maşınla. Qara Volqa. O maşın yanında diyor, qara at. Maşınla gəlmişsiniz, köçmüşsünüz. Nəvə, nəticə, kötücə? Hamısı var. Kötücə də var? Yox. Nəvələrim var. Nəticə var? Yoxdur. İnşallah olar. Nənə neçə yaşı var? Nənəm var? 64. Maşallah, maşallah. İnşallah kötücəniz də olar. Allah qorusun. Onların da xeyir işlərinə gələrik, görərik. Veriliş olaraq da olmasa qonaq kimi gələrik. Ləb yaxşı olar. Ölməyib qalsam çağıraram nəvələrimi. İnşallah, Allah ömür versin, ay nənə. Sağ olun. Keçək görək yemək nə bişirirlər burada. Əsas buradadır yeməklər. Kim? Aşbaz gedən aşbazdır. Qazma kəndinin aşbazıdır. Bizi gördü, utandı, qaçdı. Ay İlham müəllim, arxadan da olsa çəkirik sizi. İndi bildim ki, siz bəyimizin atasısınız. Necəsiniz? Sağ olun. Çox sağ olun. Xoş gəlibsiniz. Həmişə siz gələsiniz. Xeyir işlərə, gözəl günlərə gələsiniz. Siz gələn toylar mən eşitmişəm, həm də özüm analiz edirəm ki, sizin gəldiyiniz toylar, o ailələr çox xoşbəxt olurlar. Həqiqi gözəl ailələr olurlar. Çox sağ olun gəldiyinizə görə. Müəllim, bu kənddə əzəldən yaşayırsınız? Hə, mən bu kənddə doğulmuşam, burada yaşayıram.
yoldaşınız da bu kənddə olub? Bəli, yoldaşım da bu kənddə. Qohumsuz yoldaşınız? Yox, qohum da öyləm, o başqa millətdən, nəsildən, başqa nəsildən. Bəs bu nətər belə görüşdünüz, sevdiniz, evləndiniz? Yoldaşımla? Yoldaşımı məktəbə gedəndə görmüşdüm. Balaca uşaq idi o, mən biraz ondan böyük idim. Yaş fərqiniz var? Hardasa bir 5-6 yaş fərqimiz var.